Sentyabrın 28-də Gəncədə 3-cü MDB oyunlarının təntənəli açılış mərasimi keçirilib. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva tədbiri izləyiblər. Tədbirdən əvvəl Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Vətən müharibəsi zamanı Gəncəyə raket hücumları nəticəsində valideynlərini, ailə üzvlərini və yaxın qohumlarını itirmiş, həmçinin xəsarət almış uşaqlarla görüşdülər. Sağ ol, sən necəsən? Yaxşıyam, Allah mənim də olsun. Allah necəsən? Salam, Xanımlar və cənablar, Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev. Əvvəlcə Azərbaycan Respublikasının üç rəngli bayrağı arenaya gətirildi və dövlət himnimizin sədaları altında ucaldıldı. Sonra 3-cü MDB oyunlarında iştirak edən ölkələrin idmançılarının təntənəli paradı oldu.
Açılış mərasimində Azərbaycan bayrağını karateçimiz Asiman Qurbanlı və taekvondoçumuz Zemfira Həsənzadə arenaya gətirdilər. Sonra 3-cü MDB oyunlarının təşkilat komitəsinin sədri Samir Şərifov çıxış etdi. Zat-ı aliləri Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Zat-ı aliləri Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyeva, hörmətli qonaqlar, atletlər, məşqçilər və idman sevərlər, sizi Azərbaycanın qədim diyarı Gəncə şəhərində salamlayır, Müstəqil Dövlətlər Birliyi ölkələrinin 3-cü oyunlarına xoş gəlmisiniz deyirəm. Bu gündən etibarən Gəncə və daha 6 şəhərimiz Şəki, Qəbələ, Yevlax, Mingəçevir, Göygöl və Xankəndi 3-cü MDB oyunlarına ev sahibliği edəcək. 10 gün davam edən yarışlarda Müstəqil Dövlətlər Birliyi ölkələrindən, həmçinin oyunlara qatılan Türkiyə, Pakistan, Oman, Kuba və Küveytdən 2400 nəfərlik idman nümayəndə heyətləri iştirak edəcək. Dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin vətəni, qədim mədəniyyəti və zəngin tarixi olan Gəncə hazırda Müstəqil Dövlətlər Birliyinin idman paytaxtıdır. Bu oyunların dostluq, sülh, qarşılıqlı hörmət meyarlarına əsaslanan ədalətli mübarizə meydanı olacağına əminliyini ifadə edən Samir Şərifov bildirdi ki, o, ölkələrimiz və xalqlarımız arasında əməkdaşlığın genişlənməsinə, münasibətlərin daha da dərinləşməsinə mühüm töhfə verəcək. Prezident İlham Əliyevin xüsusi diqqət və qayğısı sayəsində ölkəmizin beynəlxalq idman ailəsinin nüfuzlu və etibarlı üzvlərindən birinə çevrildiyini və ən mötəbər beynəlxalq yarışlara ev sahibliyi etməklə bacarıqlı təşkilatçı kimi özünü təsdiqlədiyini deyən təşkilat komitəsinin sədri 3-cü MDB oyunlarının da bu baxımdan əlamətdar olacağına inamını ifadə etdi. Müstəqil Dövlətlər Birliyinin baş katibinin müavini Nurlan Seytimov Birliyin baş katibi Sergey Lebedevin məktubunu oxudu. Organizatorам, участникам и гостям. 3-cü MDB oyunlarının təşkilatçılarına, iştirakçılarına və qonaqlarına Müstəqil Dövlətlər Birliyi İcraiyyə Komitəsi adından sizə qonaqpərvər Azərbaycan Respublikasında keçirilən 3-cü MDB oyunlarının açılışı münasibəti ilə ürəkdən salamlayıram. Xalqlarımızın idman birliyinin parlaq rəmzinə çevrilən bu möhtəşəm idman hadisəsi yalnız atletlərin ən yüksək peşəkarlığını nümayiş etdirmək üçün bir platforma deyil, həm də MDB ölkələri arasında dostluq əlaqələrinin möhkəmlənməsinə, mədəniyyət və idman sahəsində çoxtərəfli əməkdaşlığın inkişafına xidmət edir. В области физической культуры и спорта. Məktubda MDB oyunlarının idmanın dövrümüzün ən güclü həmrəylik rəmzlərindən biri kimi əhəmiyyəti vurğulanır. Bu oyunların birliyin idman hərəkatı tarixində parlaq iz buraxacağına və humanitar əməkdaşlığın daha da möhkəmlənməsinə xidmət edəcəyinə əminlik ifadə olunur. Həmçinin bütün atletlərə idman qələbələri, yeni rekordlar və şəxsi inkişaf arzulanır. Daha sonra idmançıların və onların məşqçilərinin and içmə mərasimi oldu. Prezident İlham Əliyev 3-cü MDB oyunlarını açıq elan etdi. 3-cü MDB oyunlarını açıq elan edirəm. Tədbir bədii hissə ilə davam etdi.
Qeyd edək ki, Gəncə şəhəri 3-cü MDB oyunlarının idman paytaxtı seçilib. Bu qərar MDB-yə üzv dövlətlərin Bədən Tərbiyəsi və İdman Şurasının Belarusun paytaxtı Minskdə keçirilən iclasında qəbul edilib. Sentyabrın 28-dən oktyabrın 8-nədək davam edəcək 3-cü MDB oyunlarında yarışlar 12 idman məkanında keçiriləcək və atletlər 23 idman növü üzrə 1694 medal uğrunda mübarizə aparacaqlar. Bundan əlavə, qalib komandaların uğruna ən çox töhfə verən idmançıların da xüsusi mükafatlarla təltif edilməsi nəzərdə tutulub. Xatırladaq ki, 1-ci MDB oyunları 2021-ci ildə Rusiyanın Kazan şəhərində, ikinci oyunlar isə 2023-cü ildə Belarusun paytaxtı Minskdə keçirilib.